Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Nazirlər Kabinetinin keçmiş şöbə müdiri, iqtisadçı ekspert Oktay Haqverdiyevdir. Oktay müəllim, xoş gəlmişsiniz stüdyomuza. Salam, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Oktay müəllim, biz Prezidentin regionların sosial-iqtisadi inkişafına dair ötən günkü müşavirəsi və eyni zamanda ölkədə gündəmdə olan bir çox iqtisadi mövzular barəsində danışacağıq. Oktay müəllim, ilk olaraq ölkədə, belə deyək, prezident ötən gün bu ili iqtisadi islahatlar ilə olacağını bildirdi həmin o müşavirədə. Sizcə bir qədər gec qalmamışıq mı? Belə qlobal mənada götürəndə əlbəttə ki, gecikmişik. Bütün bu islahatlara, yəni islahatların dərinləşdirilməsinə neftin qiyməti 100 dollar olan vaxtı başlamaq lazımdır. Hələ manatın özünün buraxması da o devirdə başlamalı idi. İndi o qədər də əziyyət çəkməzdik. Ümumiyyətlə, milli valyuta əslinə baxsan, bazar iqtisadiyyatı prinsiplərinə uyğun məzənnəsi bilinməlidir. Yəni, tələb və təhlif prinsipi ilə. Ona görə indi bu, necə deyərlər, tarixdir, hər halda gec də olsa yaxşıdır ki, başlamaq fikrindəyik. Hələ ki, demək olmaz ki, biz başlamışıq. Ayrı-ayrı elementlər görsənilir, bəzi idarələr ləğv olunur, birləşir və s. Bunlar indi başlanıcı var, amma belə kökündən, dərindən bu islahatlar hələ başlanmayıb. Niyyətlər var, siyasi irad var. Amma ki, hələ ki, real bir addımlar atılmayıb. Nədir mani olan? Mani olan, əlbəttə ki, ilk növbədə bürokratiya. Bax, bilirsiniz, bir çoxları belə düşünür ki, siyasi irad olanda, deməli, hər şey yaxşı olur, bu istiqamətlə işlər gedir. Mən bunu həmişə demişəm, siyasi irad bu deklarasiyadır, yəni niyyətdir. Mən istəyirəm bu olsun, bu yolla getmək istəyirəm. Bunun üçün lazımı qanunlar qəbul olunur, proqramlar qəbul olunur. Bunlar hamısı niyyətdir hələ ki. Onların həyata keçirmə mexanizmi üçün nə lazımdır? Maraq. İndi götürsək bizim indiki deməli, durumu götürsək əgər, marağı olan demək olar ki, heç yoxdur. Hamı biri, kim istəyirsən dindir, bir saat sənə danışsın ki, bu islahatların əhəmiyyəti nədir, nəyə görə lazımdır bu və s. Amma gedib yerdə bu işi özü dediyini hələ həyata keçirməyə ya istəmir, ya da keç ümumiyyətlə bilmir ki, islahat nə deməkdir. Bax, bununla biz rastlaşmışıq. Bu da ki, əlbəttə ki, insan faktoruna dirənən bir şeydir. Aşağıdan yuxarı, yuxarıdan aşağı, vertikal, horizontal, bunlar hamısı bir nöqtəyə vurmalıdır. Kimsə deyir ki, bunu eləmək lazımdır, bunun yolları budur və s. Devlət başçısından böyük adam yoxdur ki. Bunu dəfələrlə deyib ki, korrupsiya var, monopolizm var. Yaxşı, bunlar varsa, niyə bunlar heç olmasa biraz azalmır. İndi bugün səhər mən baxıram Rusiya televiziyaya, Azərbaycan 112-ci yerdədir, 150 ölkə arasında, 112-ci yerdədir korrupsiyaya görə. Bəli. Hansısa Afrika... Transparency International təşkilatının açıqladığı hesabata görə... Hansısa Afrika ölkəsinin yanında. Bəli. Rusiyada bizi ilə bir yaddayıq, bir komanda edəyik. Ona görə də əlbəttə ki, bu islahatlar deyəndə buna biraz, mən yenə də deyirəm, ilk növbədə əlbəttə ki, başlamaq lazımdır idarə etmə strukturunda dəyişikliklər. Yəni, siz də o fikirdəsiniz ki, bu hökumətlə və bu məmurlarla islahat aparmaq mümkün deyil. Mümkün deyil. Əksəriyyəti ilə. Var onların içində bəziləri, hansılar ki, doğrudan da öz yerindədir. Azdır, amma var. Ən əsası odur ki, bizim cavan kadrlarımız da var.
Hansıları ki, ya adamı yoxdur, ya kimisə xoşuna gəlmir. Hətta Amerika universitetlərini qutarıb gələnlər belə, misal üçün, ona təklif edirlər iş 200 manat, 300 manat. Cavan adamdır, bu ailə qurmalıdır və s. Yəni, burada mən ona görə deyirəm ki, bu dərindən aparılmalıdır bu. Bir də ki, ilk növbədə struktur dəyişikliklər idarə etmə strukturunda olmalıdır. İndi fikir verin, bizdə 20 dənə nazirlik var. O, burada İngiltərədə 11 dənə nazirlik var. Bəli. Onun Federal Respublika. Onun ümumi daxili məhsulu bizdən bəlkə bir 50 dəfə çoxdur. Necə olur ki, o boyda iqtisadiyyatı 11 nazirlik idarə edə bilir, biz 20 nazirliklə idarə edə bilmirik. Bizdə nə istəyirsən var, yəni korrupsiyadan tutmuş, JK kimi, nə istəyirsən var. Ona görə də əlbəttə ki, bunların qarşısını almaq üçün, bu, yenə də deyirəm, bu prosesdir. Yəni, bu 1 ilin, 2 ilin, 5 ilin işi deyil. Şuurlar dəyişməlidir, nəsillər dəyişməlidir. Hələ həmin o ölkələr ki, indi deyirik, ən inkişaf etmiş ölkələr, onlar hamısı bu yolu keçib, vaxtı ilə keçib. İndi bəlkə... Bu formada keçibmi, Oqtay mənim? Yox, indi hərənin öz xüsusiyyəti vardır. Avropa ilə ilə, misal üçün, yaxın şərq insan arasında fərq var axı. Anadan olanda hamısı eynidir. Bəli, bəli. Amma onun strukturu, özünün mentaliteti, hansı şəraitdə böyür o, böyür mühiti, tamam başqadır. Ona görə də əlbəttə ki, əgər Avropa ölkələrinə bu səviyyə gəlib çatmaq üçün 200 il, 300 il lazım olub, ilk adətən özləri qərb hesab edir ki, kapitalizm formasından 1632-ci ildə keçirib. Yəni, yeni parlament məndən sonra manufakturalar yaranıb və s. Burjuaziyyədir. Hə, burjuaziyyədir. Amma, misal üçün, belə ola bilər ki, misal üçün, bizdə Azərbaycanda bu 300 il lazım olmasın. 50 il, 60 il lazım olsun. Çünki bizdə biz artıq bir təcrübə görürük. Yəni, nəsə oradan götürə bilirik. Bax, bu nöqtəyə nəzərdən əlbəttə ki, bu prosesi daha da sürətləndirmək olar. Təcrübədən danışdıq. Siz də dediniz ki, neft 100 dollara olanda, neftin qiyməti 100 dollar olanda bütün bunları fikirləşmək lazım idi. Neft 140 dollara qədər dünya bazarında qalxmışdı və həmin dövrdə Azərbaycan hökuməti, yəni inandırıcı gəlmir ki, onun yanında proqnoz verənlər, belə deyək, analitiklər olmasın ki, neftə ümid bağlamağın düzgün olmadığını bunlara izah etsinlər və ölkədə hansısa iqtisadiyyatın, digər iqtisadiyyat sahələrinin, qeyri neft sektorunun inkişafına yatırım qoyulmasını təklif etsinlər. Amma biz bunları görmədik. İndi gəlib bu vəziyyətə çıxmışıq. İndi də islahatlar deyirlər, amma bəzi ekspertlər bunun islahatlar olmadığını, belə deyək, imitasiya olduğunu söyləyirlər. Siz hansı fikirdəsiniz? Bax, görürsünüz, siz də yada salırsınız ki, belə bir zaman olub da. Dövr var idi, bəli. Sizə inandırım ki, indi qaldırsaz o vaxtın qəzətlərin, jurnalların və s. görəcək ki, bunlar hamısı olub. O vaxtı deyilib. Holland xəstəliyi ilə... Holland sindromu, bəli. Ümumiyyətcə, ekspertlər tərəfindən, xüsusilə də ekspertlər tərəfindən, hökumət tərəfindən yox. Ekspertlər tərəfindən deyilib ki, abalan, bu bir neftdən asıllıq çox təhlükəli bir şeydir. Bunun qarşısını almaq üçün qeyri neft sektor daha sürətlə inkişaf etməlidir. Bu söhbətlər olub əmişə. Maraq olmuyor, bayaq dediyim. O adamlar ki, 140 dollarla neft satıblar, o dollarlar gəlib, yığılıb, başdan nə oyun gəlibsə, onlar bu işləri görməliydi də. Onların o pullar gözünü bağlayıb. Elə bilirlər ki, bu həmişə belə olacaq. Ya bəlkə də özləri də bilirdilər, amma deyirdilər əşi, sonra eləyərik, sonra eləyərik, sonra eləyərik. Bilirdilər, deməli, etmirdilər. Həlbəttə ki, bilirdilər. Hamısı, şükür Allah, ayrı-ayrı universitetlər qutarıblar, yəni dünya görüşləri var, bilirdilər ki, belə bir vəziyyətə ayrı ölkələr dəfələrlə düşür. Neftin ümumiyyətcə qiyməti, əgər son, bu yaxında bir materiala baxdım,
Son bu zaten bu sənaye üsuluyla neftin çıxarmasından, asılatından başlayandan bəri deməli 15 dəfə neftin qiyməti kəskin sürətlə düşüb aşağı, sonra qalxıb, düşüb, qalxıb. Yəni bu siklik bir xarakter daşıyan bir şeydir. Ona görə də əlbəttə ki, bu vəziyyətdə bunların hamısını bilə-bilə gərək o yaxşı vaxtda hansısa kökündən islahatlar aparılmalıdır ki, onda əlbəttə ki, bütün bu ağrılar, bütün bu zərbələr ki, indi dəyir bizə, özə bu, misal üçün, 2008-ci ilə də olub, 1998-ci ilə də olub. Yəni, o vaxtlarda, misal üçün, hansısa bir örnək olmalıydı bu. Biləydilər ki, bu həmişə bizi gözləyir bu. Ona görə də qeyri-neft sektoru, əlbəttə ki, misal üçün, kənd təsərrüfatı bərbat aldı. Ötən il kənd təsərrüfatı ili idi. O, görür, indi 3% göyə artım olub kənd təsərrüfatı. Sizi inandırım, bunu, bu sözü ilk dəfədir mən eşidirəm prezidentdən, biz bunu öz aramızda həmişə deyirdik. İlk dəfədir bu günənki çıxışında prefiska sözünü işlətdi. Yəni bu 2 milyon 900 min ton taxıl güyə yığılıb, rəqəmdir də, dedi, bunu deyir, belə göstərilir. Amma sual dediyinlə sonra, deyir ki, pripiskalar da var. Yəni, biz özümüz özümüzü alladırıq. Elədir yəni, biz kimi alladırıq? Bəli. Ona görə əlbəttə ki, bunlara hamısına tənqidi yanaşmaqla yanaşı, sağlam tənqidi yanaşmaqla yanaşı, həm də ağıllı bir adımlar atılmalıdır. Proqramlar olmalı, qısa müddətli, orta müddətli, uzun müddətli proqramlar olmalıdır. Yəni, istiqamətin özünü görmək olmalıdır. Proqramlardan danışırıq, elə ötən günkü müşavirədə bir proqram həsr olunmuşdur. Regionların sosial-iqtisadi inkişafı proqramı onun tətbiqi ilə bağlı 2-ci il, 2014-2018-ci illəri əhatə edir bu proqram bildiyiniz kimi. Bax, illərdir bu proqram başlayandan regionlara pullar ayrılır. Az məbləğdə deyil, kifayət qədər pullar ayrılır. Amma bugün regionların vəziyyəti nədir? Yəni, özünüz də ötən həftə, o bir həftə, yəqin ki, izləmişsiniz bu xəbərləri, gördünüz ki, regionlarda insanlar çörək üçün belə küçələrə çıxırdılar, qiymət qalxmasına etiraz edirdilər, işsizlikdən şikayətlənirdilər. Bəs onda bu pullar hara gedir? Və bu proqramların, belə deyək, sənət deyil, həm də tətbiqi üçün niyə nəzarət yoxdur? Bilirsiniz, bir şeyə aydınlığa gətirmək lazımdır. Buyurun. Misal üçün, götürək Qusar rayonu. Böyük turistik kompleks tikilib orada. Bu kompleksə gedən, sərf olunan pulların o rayona heç bir aidiyyatı yoxdur. O, mərkəzləşdirilmiş şəkildə devlət tərəfindən tikilib rayona dotasiya ayrılır. Rayonun özünə. Büdcədən fikir vermişsiniz də, özdə yaxşı tendensiya var ki, əgər biz, deməli, 90-cı illərdə, hətta 20, bu əsrin əvvəllərində qədər Bakı ilə Sumqayıt özü-özünü təmin edirdi, öbür rayonlar yox. İndi artıq Bakı, Sumqayıt öz yerində bir 5 rayon da artıq özü-özünü ödəyə bilir. Bu sevindirici aldı. Sevindirici aldı. Bu istiqamətlə indi işlər gələcək. Yəni, baxanda ki, bu 5 rayonda nəyin hesabına bunlar deməlidir, görürsən ki, orada müəssisələr tikilib. Müəssisələr tikilibsə, deməli, iş yerləri açılır, vergilər verilir və s. Bunun hesabına, misal üçün, özləri artıq büdcədə neçin almalı. Ona görə də o... Amma yerli istehsal yoxdur, müəssisələr açılsa da. Düzdür siz. Söhbət ondan gelir ki, bizim regionlarda proqram da var, baxanda proqrama, pis proqramdır, yaxşı proqramdır. Amma məsələ bundadır ki, o proqramlar hətta həyata keçirilsə belə, o gəlib neftin yerini tutmur. Ona alternativ olmur. Deməli, nə lazımdır?
Lazımdır ki, nanotexnologiyalar istifadə olunsun, elm tutumlu müəssisələr yaransın. Hansılar ki, Rusya ona deyirlər, valayonki. Yəni, bu, deməli, yeni dəyər yaradan müəssisələr olsun. Ümumi daxili məhsul nədir? Bu, yeni yaranan dəyərdir. Bax, belə müəssisələr olmalıdır. Misal üçün, götürək Estoniyanı. Cəmi 2.5 milyon əhalisi var, amma ümumi daxili məhsulun bizdən, misal üçün, iki dəfə çoxdur. Bəli. Nəyə görə? Çünki onun o müəssisələri ki var, onun nefti yox, heç nəyə yox. Müəssisələrdə hamısı elm tutumludur deyilən, onun dəyəri də çox böyükdür. Az işçi ilə böyük dəyər yaratmaq, bu böyük şeydir. Bax, bu istiqamətdə... Çox uğurlu bir nümunə çəkdir, çünki Estoniya ilə biz eyni vaxtda müstəqil deyirlər ki, olmuşuq. Ona görə baxırsan ki, deməli, biz deməli elə bir istiqamətdə işləməliyik ki, regionlarda pomidorun emalından o da lazımdır. Onunla biz neftin yerini tuta bilməyəcəyik. Yəni, neftə alternativ, ixrac yönümlü, rəqabətə qabiliyyətli məhsullar buraxılmalıdır. İxraca gedən məhsullar. Orada öz yerimizi tapmalıyıq. Bu, özü böyük bir prosesdir. Amma indiki devirdə bu bizim proqramlara baxanda, ümumiyyətçidə, bu istiqaməti orada hiss etmirsən. Həmən o proqramlara hətta baxanda. Bilmirəm, bilərəkdən, bilmirərəkdən, nə elə müəssisələr, elə bir obyektlər nəzərdə tutulur ki, hansılar ki, daha çox insan ora cəlb olunsun, yəni yeni iş yerlər açılsın. Həlbəttə ki, işləməlidirlər. Amma əmək məhsuldarlığı bir göstərici var axı. Mən regionların sosial-iqtisadi inkişafına dair ayrılan pullar dedikdə, misal üçün, prezident hansısa bir rayona gedir, prezident həmin rayonuna qayıtdıqdan sonra bu artıq bir ənənə halını çevirilir və həmin axşamı həmin rayona, misal üçün, 5 milyon tutalım deyirəm, 5 milyon manat regionların sosial-iqtisadi inkişafı proqramı çərçivəsində əlavə pul ayrılır. Bu, inkişaf üçün ayrılır. Amma yenə də sizin dediyiniz kimi, biz orada məsələləri görmürük. Amma maraqlıdır, bəs bu pullar hara gedir? Nə üçün xərclənir? Ya, fikir versəz, deməli, o ayranda, o sərəncamda yazılır nəyə görə ayrılır. Misal üçün, bu kənddən o kəndə yol çəkilməsi adı da gedir ki, bu 1 milyon, 5 milyon ayrılsın filan işlər üçün. Konkret yazılır. Amma məsələ bundadır ki, indi bu barədə bir neçə işlər də açılıb. Deməli, icra başçısı nəyinir? Bu pulu ayırıblar bu rayona, bu işi görmək üçün. Yığır başına sahibkarları, yerli sahibkarları, deyir, gedin, bu yolu çəkin öz pulunuza. Bu pul isə gedir ciblərə. Prezidentin ayırdığı gedir ciblərə. Bax, bununla rastlaşırıq biz. Sahibkar, bu bir tərəfdən siyasi iradəmiz var ki, sahibkarları inkişaf etdirmək. O biri tərəfdən bunun başına bu oyunları gətirirsən. Belə ola bilməz axı. Ona görə əlbəttə ki, rayonlarda ümumiyyətcə bir verilişdə də mən bunu dedim. Deməli, rayonların özləri özlərini təmin etmək üçün əvvəla bir şeyə baxmaq lazımdır ki, bu icra başçıları lazımdır ya yox. Misal üçün, Türkiyə götürək nümunəsini. Orada da prezidentin nümayəndəsi var, orada, onlarda da. Amma onun yerdə heç bir səlahiyyəti yoxdur. Sadəcə nəzarətçidir. O, siyasi nöqtəyi nəzərdən orada oturub. Yəni, öz prezidentinin siyasətini orada təmin etmək üçün o orada oturub. Əgər nə səbəb baş versə, tez xəbər eləsin və s. Bir funksiyası var, informativ yəni, belə deyək. Orada böyük rol oynayan bələdiyədir. Bəli. Bələdiyə də nə deməkdir? Bələdiyəni seçirlər də, təyin etmirlər ki. Yox. Ona görə də yerli cəmaat, o nəzarətdən ki, danışırıq. Əgər biz bəzi bizim vergiləri, bir günləri biz kənddə bir vergini saxlamışıq onlar üçün, o da torpaq vergisi.
Yox. İndi bu həm də ondan tələb edilir ki, yol da çək, məndən kommunal məsələlərini də həll elə və s. Bu mümkün deyil. Bələdiyyənin demək olar ki, heç bir funksiyası görünmür. Məmur öz başnalığı, dediniz icra başçıları. Bu sözsüz ki, məmur öz başnalığıdır. Çünki bu qanunsuz bir əməldir. Prezident ötən günkü müşavirədə də yenə bu barədə danışdı və yenə də, belə deyək, onlara barmağını silkələdi, belə deyək. Artıq illərdir biz bütün prezidentin müşavirlərində, rüblük müşavirlərində, eyni zamanda bəli, iclaslarda biz bu çıxışlarının şahidi oluruq. Hər dəfə məmurlara xəbərdarlıq edir. Amma dəyişən də bir şey olmur. Bu məmurlar nəyə güvənirlər və yaxud da ki, prezidentdən qorxurlar mı? Dəyişən azacıq var, məsələ onda deyil. Məsələ ondadır ki, siz özünüz yaxşı dediniz ki, deməli, 2004-cü il, 2003-də seçildi prezident. Əlbəl. 2004-cü ildən bu yana hər rüb qutarandan sonra iclaslar keçirir. Yəni, Nazirlər Kabinetində. Son nitkində, həmişə o birinci danışanda orada hər şeyə yaxşı göstərir. O son nitkində bir azacıq da olsa bir tənqidi fikirlər deyir. Korrupsiya, monopolizm, özbaşınalıq və s. Bunları dönə-dönə deyir. Niyə bu belə bir effekt vermir? Çünki ad çəkmir. Bir dənə bir adamın adını çəksə, o birlər də özlərini yığışdırarlar da. Umumi sözdür. Bunu o deməsə də biz bilirik də. Bütün ictimaiyyət bilir ki, korrupsiya da var, özbaşınalıq da var. Hamısı, indi sən bunu təkrarlayırsan. Niyə? Qaldır onu belə orada, həm yadıma gəlir rəhmətli Heydər Əliyev, iclaslar keçirirdi. Qurağa konkret faktlarla biabır eləyirdi onu, dedi, xoş gəldi. Gömrükdə rüşvətin olmasını sübut etmişdi, yəni gömrük məmurunun çıxışında. Demək istəyirəm ki, bu belə olmalıdır, adresli olmalıdır, ünvanlı olmalıdır. Əgər sən yığdığın adamlar bunu eləyib də, orada mən yoxam ki orada, nə sən varsan orada, nə mən varam. Bəli. O adamlar ki, kimi, o problemləri ki sən açılırsan, deyirsən ki, belə problem var Azərbaycanda, burada oturanların problemidir də, onlar eləməlidir bunu. Və birini durgu ilə deyinə ki, yadıva salıram, filan çıxışımda demişdim axı, bu elə olsun. Niyə eləmədi? Ki, burada artıq onda onun effekti olar. Yəni, bu əfsəda kimi öbürlərinə gedib toxunacaq, hərə öz payını götürəcək. Amma belə oturub bilir ki, hamı bilir ki, deyir desin də, mən hələ öz işimlə məşğulam. Kimdən öyrəndin? Dərsi boğazından çıxmış qardaşımızdan o bir misal var, zərh məsəl var, oradan misal gətirib. Oktay mən, son vaxtlar bu Azərbaycanın manatın devalivasiyasından sonra, eyni zamanda neftin qiymətinin aşağı düşməsindən sonra, artıq, belə deyək, ölkənin iqtisadi böhranda olduğunu deyən ekspertlər var. Ancaq bəzi ekspertlərsə bu tək iqtisadi islahatın olmadığını, eyni zamanda siyasi böhranında, iqtisadi böhranın deyil, həm də siyasi böhranda olduğunu söylüyürlər. Siz nə təklif edirsiniz? Birinci siyasi islahat yoxsa ilk iqtisadi islahat? Bilirsiniz, yaxşı sualdır o mənada ki, bu nəinki Azərbaycana, hələ bir çox ölkələrə də aiddir. Bəli. Əgər biz 20-ci əsrin sonlarına yaxın, misal üçün 80-ci illərə qədər, deməli, siyasət iqtisadiyyatın girovundaydısə, indi əksinə olub. İqtisadiyyat siyasətin girovundadır. Bir Azərbaycanda yox, Rusiyanı götürür. Bəli, bəli. Neftdən asılı olan ölkələrin bir çoxunda. Çoxsa. Nəinki neftdən, hələ o birlər də. Söhbət ondan gedir ki, bu indi bu əsrin xarakterizi edən bir məsələdir. Bunu indi vaxt gəlib, bunu alimlər bunu hər halda əsaslandıracaq ilə niyə belə olur? Çünki əgər iqtisadiyyat siyasətə tabi olunacaqsa,
gündən günə vəziyyət dəyişəcək, pisləşəcək daha doğrusu. Çünki iqtisadiyyat liberal olmasa, azad olmasa və öz diktəsini etməsə siyasətçilərə, siyasətə ümumiyyəcə, insanlar loru desək dildə haçarını itirir. Bilmir hansı, bu necə deyərlər, sürü olaraq, bilmir hansı yolla geçsin. Bax, bu ona gəlib gətirir, çıxarır. Çünki iqtisadiyyat, hətta Marksın da o barədə dediyi var, söhbət Marksdan gelmir. Ümumiyyətcə, iqtisadiyyat hər şeyi həll edir. İqtisadiyyat olmayan yerdə siyasət də ola bilməz. Bax, siyasət qabağa keçəndə iqtisadiyyat olur onun girovu, görürsün nə işlər başa gəlir, burada dünyada gedən proseslər. Bu, Azərbaycana da məxsusdur, yəni bu, Azərbaycana da aiddir. Bizim siyasi sistem belə baxanda, bayaq siz bir şey dediniz ki, rayona gedir, orada gələn kimi axşamı bir səhərləmə qol çəyir. Bu SSRİ-dən qalan məsələdir. Mənim yadıma gəlir ki, Mizacın Heydər 70-ci ildə rəhmətli Heydər Əliyev hansısa rayona gedəndə qabağcadan o rayonu xəbər verirdi ki, gələcək ora. Tez o rayonu düzəldirdilər, asfalt deyirdilər, abadlıq, belə ki, bu göy hər şey yaxşıdır. Bu ənənə oradan qalıb. Bir də ki, bu ənənə nəyi göstərir? Əgər bu rayonda yol çəkilməlidir, park salınmalıdır, ya nəsə bir iş görülməlidir, bu planlaşdırılmış şəkildə elənməlidir. Hələ o rayona ayrılan pul ki var, hələ indidən ayrı ki, və onu nəzarət eləyin. Ona görə də belə çıxır ki, o zat orta əsrlər vaxtı zatlar, xanlar, bəylər öz kəndinə geyib gələndə bir kisə qızıl da apardı özünə, ala bu da sənin, nəsə eləyin. Bəxşin. Buna oxşayır. Bu, demək olar ki, bu əyib bir şeydir. Bu, belə olmamalıdır. Əvvəla, bir tərəfə baxanda, prezidentin ehtiyat fondu deyilir də buna. Bəli, bəli. Bu, prezidentin ehtiyat fondu onun maaşı deyir ki, büdcənin maaşıdır, bəli, bəli. Büdcənin puludur də. Büdcə də kimdən yığılır? Əhalidən yığılır. Yəni, bu, adını da heç düz qoymurlar onun. Abalam, nə prezidentin ehtiyat fondu olur? Ehtiyat fondu olar. Amma kiminsə adına ehtiyat fondu olmamalıdır. Ehtiyat fondu büdcədə olmalıdır ki, Allah göstərməsin. Zəlzələ olanda, nəsə bir baş verəndə oradan götürüb istifadə edəyəsən. Yəni, bilmədiyin xərclər, hələ ki bilmədiyin xərclər ortaya çıxa bilər. Sənin bir ehtiyatın olmalıdır ki, onu tez həll eləyəsən. Bax, bu mənada, bu psixoloji nöqtəyi nəzərdən əhalidə belə bir şuur yaradır ki, doğrudan da bu hələ yığılır hansısa bir yerə pullar. Sonra oradan yavaş-yavaş bu verir bunu. Belə olmamalıdır. Bunu özü də, misal üçün, hər halda yəqin ki, bir fikirləşməlidir ki, bunu nəcər eləmək olar? Mən heç də ehtiraz eləmirəm ki, o yollar çəkilsin, lazımdırsa əlbəttə çəkilməlidir, abadlıq olmalıdır. Amma bu formanın özünü dəyişmək lazımdır. İnsanlar özünə qiymət verə bilsin. Bilsin ki, bu onun pullarından eylənir bu. Bu belə incə bir məsələdir, amma çox vacib bir məsələdir. Sizcə, indi Azərbaycan bu düşdüyü vəziyyətdən tez bir zamanda uğurla çıxa biləcəkmi? Bu atılan addımlar. Yoxsa daha dərindən sizin dediyiniz kimi köklü addımlar atılmalıdır? Yox, əlbəttə ki, söhbətimizin əvvəlində dediyimiz kimi, əgər islahatlara doğrudan da başlansa, real iqtisadiyyat islahatlara, əlbəttə ki, çıxış yolu var. Azərbaycanın, bilirsiniz, çox böyük potensialı var. Hələ ki, o potensial işlənmir.
ona heç yaxın da gəlməmişik hələ. Mən neft sənayesini qoyuram qırağa. Ümumiyyətcə, o biri sahələri götürsək. Ona görə də Azərbaycan SSR vaxtı iki respublika dotasiyasız işləyirdi. Biri Rusiya idi, biri də Azərbaycan. O birlər hamısı dotasiya ilə dolanırdı. Özə əvvəldən Azərbaycan Respublikası, SSR Respublikası yaranandan Azərbaycan həmişə özü özünü ödəyib. Hətta burdan artıq qalan milli gəlir gedib başqa ölkələrə, yəni Moskvaya gedib, Moskvada sonra bölüşdürüb. Qardaş respublikaları yəni. Hay sağ ol. Ona görə də əlbəttə ki, bu potensial işə salınmalıdır, işlənməlidir. Kənd təsərrüfatıdır, maşın qayırma vaxtı ilə olub, yüngül sənayesi olub, çox güclü. Balıq istehsalı. Balıq da balıq qalmayıb, dənizdə balıq qalmayıb. Sonra bizdə ya böyük yüngül sənayesi vardı. Bir çox bizdə sahələr, metallurgiya var, sonra dağ mədən sahəsi vardı. Yeni sahələr yaranmalıdır. Məsələn, neft kimya belə bir fikir var, alətdə böyük bir kombinat tikilsin, kompleks tikilsin. Onun özü, yəni bunlar hamısı işləməlidir ki, Azərbaycan, misal üçün, gələcəkdə bu neft gec-tez qutaracaq. Gələcəkdə gələn nəsillər üçün hazırlıq indidən görülməlidir ki, o vaxtı artıq neftdə alternativ hansısa bir potensial çıxsın ortalığa, ixrac yönümlü. Çox təəssüf edirəm ki, vaxtımız bitir, Oktay müəllim. Mən təşəkkürümü bildirirəm sizə gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Studiyamızın qonağı Nazirlər Kabinetinin keçmiş şöbə müdürü, iqtisadçı, ekspert Oktay Haqverdiyev idi. Bugünlük biz aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.